Salamlar. Bu videoda MHM riyaziyyat test banki ibtidai funksiya və inteqral bölməsi test 8-də olan sualları izah edəcəm. Test 8-də birinci sualımız belədir. y = cosx, y = 0, x = -pi/6, x = 6.5 pi xəttləri ilə hüdudlanmış fiqurun sahəsini tapın. Gəlin ilk öncə rəngləməli hissəni şəkillə təsvir edək. 1-ci növbədə bizə lazım olacaq y = cosx funksiyasının qrafiki. Həmin funksiyanın da ən böyük və ən kiçik qiymətləri məlumdur ki, 1 və -1-dir. Ən böyük qiyməti 1-dir, qeyd edirəm. 1, ən kiçik qiyməti -1-ə bərabərdir. Və 0 verəndə alacaq 1. 0 verəndə alır 1. Sonra ə, qiymət versək mə, demək -pi/2 -pi/2 pi alır -1. Onları qeyd edək. Mənfi -1. Ay o -pi/2 də 0 alır. Aha, 0 alır. Sonra ə, versəm mənfi -pi, mənfi -pi orda alacaq -1. Onu da qeyd edək. Demək, burada alacaq -1. Sonra pi böləyə 2-ni verirəm. Pi böləyə 2 verəndə alır 0. Sonra pi-ni verəndə də alır -1. Bu da oldu pi. Pi-ni də verdim, aldı -1. İndi həmin nöqtələri birləşdiririk. Təxminən qrafikimiz belə olacaq. Baxaq görək. Bu hələ cosx funksiyasının qrafikidir. Yəni hələ mən o digər ə, xətlərə baxmamışam. İndi baxaq bizə verilən digər xətlərə. Y = 0 x oxudur. Sonra verilibdi x = -π/6. -π/6 -30 dərəcəyə yaxındır, hardasa yerləşir -90 ilə 0 arasında. Tutaq ki, bu nöqtədə bunu qeyd edək, mənfi hətta mənfi -30 yazacam, π ilə yazmıram, mənfi -30 dərəcə. Bu -30dur. O biridə 5 * 180 / 6 150 dərəcədir. 150 dərəcə də 90-la 180 arasında yerləşən ə, bir qiymətdir. Onu da yerləşdirək burda 150 dərəcə. İndi həmin xətləri çəkmək lazımdır. Demə x = -30 və x = 150 dərəcə xətləri ilə, həmçinin ə, y = 0 xətti ilə onu da çəkirəm. Bir də cosx funksiyasının qrafiki ilə hüdudlanmış fiqurun sahəsini tapmalıyıq. İndi bu mavi rənglə rənglədiyim fiqurçı var, rəngli hissə bizə lazım olan hissə. Bu hissənin sahəsini tapmaq üçün S bərabər də yazırıq. İntegral -30-dan pi/2. -30-dan pi/2 olan aralıqda ə fikir verisinizsə funksiyanın qrafiki x oxundan yuxarıda yerləşir. Onda elə sahə həmin inteqrala üst üstə düşür. Yəni -30-dan 90-a cos(x) dx üstəgəl ancaq 90-dan 90-dan 150 dərəcəyə qədər olan aralıqda isə fikir veririk ki, funksiyanın qrafiki x oxundan aşağıda yerləşir. Onda həmin hissənin sahəsi olacaq mənfi mənfi inteqral 90-dan 150 dərəcəyə kosinus x dx indi bu cəmi hesablasaq həmin rəngli sahəsinin sahəsini tapa bilərik bərabər qoyuruq kosinus x-in ibtidai funksiyası sinus xdir sinus x mənfi 30-dan 90-a çıxılsın yenə sinus x sinus x 90-nı 150-yə 90-dan 150-yə. Qiymətləri yerinə qoya bilərik. Bərabərdir sinus 90-çıxılsın sinus -30 sinus -30 çıxılsın çıxılsın sinus 150 üstəgən işarə dəyişir sinus 90. Bərabərdir sinus 90 1-dir. 1 Bir üstəgən sinus 30 olacaq 1/2 mənfi qabağa verdi üstəgəl oldu. Çıxılsın sinus 150 də 1/2 idi. Bu 1/2-lər islah olur. Üstəgəl sinus 90 bəridir. 1 ilə 1-in cəmi olur 2. Variant olacaq, D variantı. İkinci suala baxaq. İkinci sualda verilib inteqral -pi/2-dən -pi/2-dən pi/2-yə cos x/sin x bölünsün bir üstəgəl sinus kvadrat x dx bərabərdir Burada belə yaza bilərik mənfi 90-dan 90-a 1 bölünsün 1 üstəgəl 1 bölünsün 1 üstəgəl sinus kvadrat x qalacaq yerində kosinus x dx-in əvəzinə yazmaq olar d sinus x də sinus x. Həqiqətən də görürük ki, burada ə, demək ə, d sinus x iks, sinus x-in törəməsi vurulsun dx deməkdir. Sinus x-in diferensialı. Sinusun da törəməsi kosinus verilir. Yəni d sinus x-i açanda kosinus x dx alırıq. Artıq görürük ki, burada inteqrallama dəyişəni nəyə bərabər oldu? Sinus x-ə. Sinus x e integralama değişeni yani, e, sinus x isə onda bir bölünsün bir üstte gel takip buna bir t deyilsə bu da bir e, t olsa t kvadrat olacak. Bir bölünsün bir üstte gel t kvadratının ibtidai funksiyası məlumdur ki arc tangens beraber. tangensə e bərabərdir. tangens t yazırıq. Ancaq orada t-nin ne durur? Sinus x. Demək t-nin əvəzində nə yazmalıyıq? sinus x. mənfi 90-dan 90-a. İndi həmin qiymətləri yerinə qoya bilərik. Arktangens sinus 90 sinus 90 - arktangens arktangens sinus mənfi 90 = sinus 90-da alır 1. Olur arktangens arktangens 1 - arktangens -90-da -1 olur. Arktangens -1. Arktangens mənfi qarşıya verir. Olur arctangens 1 + arctangens 1 = 2 arctangens 1-ə. Tangensdə 1 alacaq demək 45 dərəcədə, yəni pi/4-də. 2-ni vururam pi/4-ə, burada ixtisar gedir. Alır cevap, alınır cevap da pi bölü 2. Variant olur. İkinci sualda y variantı. Sonra üçüncü suala keçek. Üçte. Üçte verilip sıfırdan pi bölü 2'ye yani 90'a pi bölü 2 dalsın. Pi bölü 2'ye 1 çıxılsın. Kosyon 6 bölünsün 1 + cos x dx = Əgər biz toplama düsturlarında olan ə, demək düsturlardan istifadə etsək, orada ə, demək dərəcə azaltma düsturu var idi. 1 - cos x / 1 + cos x məlumdur ki, tangens kvadrat x / 2-yə bərabərdir. Tangens kvadrat x / 2 dx. Burada tangens kvadratı x, sinus kvadratı x, e, tangens kvadratı x bölü 2'ni sinus kvadratı x bölü 2 bölünsün. Kosinus kvadrat x bölü e, 2 yazma olar. Yazırıq 0'dan pi bölü 2'ye sinus kvadrat x bölü 2 bölünsün. Kosinus kvadrat x bölü 2 dx. Bərabərdir. Sonrasında 0-dan yenə pi/2-yə sinüs kvadratı x/2-nin əvəzinə yaza bilərik 1-sinx 1- kosinus kvadrat x/2 bölünsün kosinus kvadrat x/2 dx. Əgər aldığımız kəsri iki gəsrin cəmi şəklində göstərsək, onda alırıq integral = İnteqral 0-dan pi/2-yə 1/cos²(x/2) dx təqə İnteqral 0-dan pi/2-yə 1 dx = 1/cos²(x/2) e, məlumdur ki tangens(x/2)-nin törəməsidir. Ancaq orda e, demək x-in əvəzində ə e, 2d x 2d 1x olduğundan həmin e, x-in əmsalını qarşıya tərsi ilə keçiririk. Yəni 2 tangens x bölünsün 2 yazmalıyıq. Sonra çıxaq üstə gəl. Am burda üstə gəl yox, çıxaqdır. Burada çıxaq işarəsi var kəsirlər arasında. Ki kəsrin fərqi şəklində yazmalı idik. Sonra burada da yəni çıxaq olsa birbaşa yazıram, sonra bir yerinə qoyaram. Burda da 1-in əvəzinə nə yaza bilərik? X yaza bilərik. Təy funksiyası xdir. İndi sərhədləri yerinə qoya bilərik. 0-dan pi/2-yə. Olur 2 tangens pi/2 qoyuram. pi/2-ni 2-yə bölürəm pi/4 - pi/2 - 2 tangens 0. E, 0-dırsa 0 alır. X də 0 olacaq, heç ehtiyac yoxdur yazma. Belə də qalsın bərabərdir. Tangens pi bölək 4, yəni 45 dərəcə də alır 1. 2-ni 1-ə vururam. 2, 2-xilosun pi bölək 2 alınır. Cavabımız o, 3-cü sualda E variantı. Sonra 4-cü suala keçək. 4-cü sualda da inteqralı hesablamalıyıq. Ortak vuruq çıxardacağıq sürətdən və məxrəcdən. 4-də 0-dan pi bölək 2-yə sürətdə çıxartma olar sinus x-i və kosinus x-i. Qalacaq orada sinus³x sinus³x - kosinus³x bölünsün. Məxrəcdə də sinus x-i ortaq vuruq çıxartsaq, orada qalır sinus x sinus x üstəgəl sinus ə, kvadratı x-dən də Yenə bir dənə sinus qalacaq. Lap 1 qalır. Burda 1 qalır. 1 demək 1 üstəgə sinus x cosx belə qalır. dx bərabərdir. Burda sinus x-lər ixtisar gedir. 0-dan pi/2-yə cosx kublar fərqi ilə açsaq sinx - cosx Birincinin kvadratı sinus kvadrat x, ikincinin kvadratı kosinus kvadrat x çıxılsın üstəgəlmə olur. Burada birinci də çıxılmazsa, burada toplam olacaq. Sinus x kosinus x kublar fərqinin açılışı ilə açdıq. Sonra məxrəci də olduğu kimi yazıram. Məxrəcdə qalıb 1 üstəgə sinus x kosinus x d x bərabərdir. Burda sürətdə ikinci mötərizəki var. Orda sinus kvadratı ilə kosinus kvadratının cəmi 1 verir. Demək, nə alırıq? 1 + sinus x kosinus x. Bu sürətdəki cəm məxrəcdə də var. Onlar bir-birini də ixtisar gedir və qalır 0-dan 90-a kosinus x kosinus x vurulsun sinus x - kosinus x dx bərabərdir Bundan sonra vuruq aça bilərik. Cosin x-i vururam sinus x-ə. Olacaq 0-dan 90-a. Demək, olur Ə, sinus 2də 1 sinus 2x yaza bilərik də. Cosin x-nə sinus x-in hasili sinus x, x. cosin x olur 2də 1 sinus 2x. 2də 1 qabağa keçirirəm. 2də 1 sinus 2x dx çıxılsın. O birində də cosin x-i vursaq cosin x-ə olacaq 0-dan 90-a cos kvadrat x cos kvadrat x-ə də dərəcə azaltma tətbiq edək. 1 + cos 2x / 2 e, dx = 2də bir qalın yerində sinus 2x-in ixtidai funksiyası olur 2də bir - 1/2 cosinus 2x. Sərhədləri yazaq 0-dan 90-a çıxılsın. O birində də e, demək 2 kəsrin cəmi şəklində yazsaq integral 0-dan 90-a 1/2^1 1/2 kosinus 2x dx ayrı-ayrı ipdayı funksiyası tapırıq. -4/1 hələ belə qalsın sərhədləri qiymətlərini yerinə qoyarıq bir yerdə. 2-ciyi də düzəldək. Demək, burada da olmalıdır. 1/2 x^ 1/2 qarşıya keçməliydi. 1/4 kosinus 2x-in də ipdayı funksiyası olacaq sinus 2x tərhləri qoyaq 0-dan pi/2-yə. Bərabər, indi qoya bilərik. -1/4 cosinus 2-ni 2-yə vururam cosinus pi. çıxılsın olur stəki, qabaqda mənfi var. Demək, 1/4 cosinus 0. Sonra keçəy indi o birinə. O birində birinci növbədə qoymalıyıq pi/2-ni, olacaq çıxaq da var qabaqda pi/ 4 * 1/4 sin(p) çıxılsın, amma üstəgəl olur çünki qabaqda da var işarə mənfi. Olur üstəgəl 0. 0 də yerində yenə 0-a ehtiyac yoxdur. 0 yerində sinus da 0 alır. x də 0 alır. Bərabərdir. Elə belə də saxlayaq. Bundan sonrasını hesablayaq. Bərabərdir cos(p) bizdə qiymət alır mənfi -1 ə sonra cos 0-da alacaq 1. 1/4 ilə 1/4 sinus pi-də də amma 0 alır. 1/4 ilə 1/4-ü cəmləsəm olur 2/1. 1/2 - pi/4. Bunu da ortaq məxrəcə gətirərik. 4-də 2 - pi. Cavabımız olacaq 4-cü sualda D variantı. 4-də 2 - pi. 5-ci suala baxaq. 5-də verilib ki, inteqral a-dan b-yə fx dx bərabərdir inteqral b-dən c-yə fx dx o da bərabərdir inteqral c-dən d-yə fx dx. Hamsının da qiyməti 6-dır. Biz inteqral a-dan d-yə fx dx-i tapmalıyıq. Bu yazığımız inteqralı bu yuxarıdakı 3 inteqralın cəmi şəklində yaza bilərik. Xassəyə görə a-dan b-yə fx dx a-dan b-yə fx dx + sonra b-dən c-yə fx dx + inteqral c-dən d-yə f(x) dx elə inteqral a-dan d-yə f(x) dx-i verir. Olur 6 + 6 + 6 cavab olacaq 18. 5-ci sualda variant olur D variantı. Sonra 6-cı suala baxaq. 6-da qeyri-müəyyən inteqralı hesablamalıyıq. Verilibdir inteqral x/ x^4 x^4 + kx kvadrat üstə 1 dx bərabərdir inteqral qalır x bölünsün bu məxrəc x kvadrat üstə 1-in kvadratıdır dx bu x-i də biz e, dx ilə birləşdirib yaza bilərik inteqral 1 bölünsün x kvadrat üstə 1-in kvadratı dx kvadrat amma dx kvadrat bizə 2x dx-i verir. Onda qarşıya 1/2 də, də çıxardaq. Bundan sonra da 1/2 artıq inteqrallama dəyişəni bizdə x kvadrat oldu. Onda biz orada hətta yaza bilərik x kvadrat üstə 1/2 məxrəcdəki ilə eyni olsun. Ondsuz da x kvadrat üstə 1-in də yenə diferensialı bizə verəcək, yəni törəməsini tapanda biz alırıq orada yenə 2x burda yazmaq olar. Biraz aralı yazaq. x kvadrat üstə 1. Aha. Belə yazandan sonra mən görürəm ki, buna bir t deyəndə, buna da bir t desəm, demək mən axtarıram 1 bölək t-nin kvadratın nəyin törəməsidir. O da -1 bölək t-nin törəməsidir. -1 bölək t-nin. t-nin də qiyməti nədirsə onu yerinə qoymalıyəm. Yəni burda mən yazmalıyəm -1 bölək x kvadrat üstə 1 üstəgəl c. Biraz sadələşdirsək bərabərdir mənfi qarşıda qalacaq. Mə, Surətdə yazıram 1, 2-ni də vursam 2x kvadrat üstəgəl 2 üstəgəl c. Cavabımız olacaq variant c. Demək, ə, bunu burada yazsam 1 bölək t-nin törəməsi -1 bölək k kvadratına bərabərdir. Bir, biz yuxarıda fidalı funksiyanı taparkən məsbu buna nəzərə aldıq. Sonra keçək növbəti suala. Növbəti sual 7-dir. Verilmiş inteqralı hesablayın. Burda da yazırıq 7-də -90-dan 90-a. -90-dan 90-a cosinus x bölünsün cosinus kvadrat x bölə 2 vurulsun sinus kvadrat x bölə 2 dx bərabərdir -90-dan 90-a məxrəcdə yazmaq olar 1/4 sinus kvadrat x bölə 2-nin də 2 misli iz x 1/4 sinus kvadrat x sonra cosinus x-i saları dx ilə birləşdirərik. Onlar d e, sinus x. Həqiqətən də d sinus x sinus x-in törəməsi vurulsun dx deməkdir. Sinusun da törəməsi kosinus verir. İndi fikir verirəm ki, burada inteqrallama dəyişəni sinus x oldu. Məxrəcində nə durur? E, demək, t kvadrat durur. Yenə biz burada nəyi axtarırıq? ə nəyin törəməsi 1 bölək t kvadratını verəcək. Onu axtarırıq. 1/4 də qarşıya 4 şəklində keçirə bilərik. Demək olur burada 4 vurulsun. Ə, dedik ki -1 bölək t-nin törəməsi mənfi yuxarıda yazmışam. 1 bölək t-nin törəməsi -1 bölək t kvadratını verirsə -1 bölək tanın törəməsi 1 böl t kvadratını verəcək. Onda mən burada yazmalıyam -1 bölünsün t-yə, yəni tanın əvəzinə nə yazmalıyam? sinx. -1 bölünsün sinx -90-dan 90-a bərabərdir. bərabər olacaq -4 bölünsün sinus 90-çıxılsın -4 bölünsün sinus -90 bərabərdir mənfi -4, məxrəc olur mənfi -1 - 4 olacaq, 3 mənfi var. Mənfi -8 alırıq. 7-ci sualda cavabımız olur B variantı. Sonra növbəti suala keçək. Növbəti sualda verilib ki, qeyri-müəyyən inteqral hesablayın 8-də. Demək, x^4/x^2 + 1 dx-dir. Bərabər qoyaq Burda belə yaza bilərik x üstü 4 - 1 / 1 bölünsün x kvadrat üstə gəl, 1 dx bərabərdir integral x üstü 2 kəsrin cəmi şəklində yazıram x üstü 4 - 1 / x kvadrat üstə gəl, 1 orada da x üstü 4 - 1 əkvadratlar fərqi tətbiq edirəm x üstü 2 - 1 x kvadrat üstə gəl, 1 / x kvadrat üstə gəl, 1 Üstüye gel 1 bölünsün x kvadrat üstüye gel 1 de ayrıca yazdım. Dx beraberdir. İktisar gedenler var. Olur belə. x kvadrat çıxılsın 1 üstüye gel 1 bölünsün x kvadrat üstüye gel 1. Dx. İndi hər birinin iptidai funksiyasını yazaq. x kvadrat üçün yazırıq. x kubu bölünsün 3. Mənfi 1 üçün mənfi x. 1 bölünsün x kvadrat üstə gəl 1 də arctangens x üstə gəl c. İndi baxaq variantımıza. x kubu bölünsün 3, x kubu bölünsün 3. Sonra çıxaq x c variantına oxşuyur. Üstə gəl arctangens x elə c, c variantıdır. Sonra növbəti suala keçək. 9. 9-da yenə inteqralı hesablayırıq, müəyyən inteqraldır. 1-ci növbədə ibtidai funksiyanı tapaq. -45-dən 45-ə verib 1-cixlsın cosinus kubu x bölünsün cosinus kvadrat x dx bərabərdir. Burda iki kəsrin fərqi şəklində yazsaq, -45-dən 45-ə olacaq 1 bölünsün cosinus kvadrat x - sinus cosinus x dx. Bunların da inteqral funksiyasını yazmaq mümkündür. 1 bölünsün cosinus kvadrat x-i əvvəldəki funksiyalar cədvəlindən bilirik ki, tangens x inteqral funksiyası tangensin törəməsi 1 böl cosinus kvadrat x verir. Sonra çıxılsın. cosinus x-in də inteqral funksiyası sinus x-dir. Sinus x-in də törəməsi cosinus x verir. Deməli aldıq tangens x - sinus x İndi burada sərhədləri yerinə qoyaq. -45-dən 45-ə. Olur tangens 45 - sinus 45 sonra çıxılsın tangens 45 və üstə çıxaq, onda üstə vur. Üstə gəl, sinus 45. Burada olacaq tangens 45-lə tangens 45, -45-anm var. -45-də ikincilər. Onda burada yazaq -45. Burada da yazmalıyıq mənfi -45. Mənfi -45. Aha, -45 bərabərdir. Tangens 45-də olur 1. 1 - 2də kök 6də 2. Mənfi qarşıya keçəcək +1. Mənfi qarşıya keçir - 2də kök 6də 2 bərabər olur 2 - kök altda 2-yə. Cavabınız olacaq 9-cu sualda E variantı. Sonra növbəti suala keçək. 10 On. Onda verilmiş inteqralı hesablayın. Verilibdi 45-dən pi bölək 4 45-dir. pi bölək 3 60-dır. 45-dən 60-a 1 dəqiqə tanqes kvadrat x bölünsün sinus kvadrat x dx bərabərdir. Burada 1/tangens kvadrat x-in əvəzinə biz ə, əsas trigonometrik eyniliklərdən 1/cosinus kvadrat x-i yaza bilərik. Onda belə olur 45-dən 90-a 1/sinus kvadrat x cosinus kvadrat x dx bərabərdir. Sonra 45-dən 90-a məxrəcin əvəzinə 1/4 sinus kvadrat 2x yazırıq. 4 surətə qalxır. Məxrəcdə olur sinus kvadrat 2x. Sinus kvadrat 2x dx. 4 qalır yerində. Sinus birba sinus kvadrat x-in də ibtidai funksiyası mənfi kotangez x-dir. Və ona görə qarşıya bir mənfi qoyuram. Ancaq burada 2x olduğu üçün də x-in əmsalı qarşıya tərsi ilə keçir. 1/2 indi yaza bilərəm kotangens kotangens 2x aha burada ixtisarlar gedəcək -2 sərhədləri qeyd edək 45-dən 60-a 45-dən 60-a burada da 90 yazmışam 60 olmalıdı 45-dən 60-a yerinə qoya bilərəm -2 iki. kotangens 2ni 60-a vururam 120 dərəcə çıxılsın toplama olur qabıqda da mənfi var ki kotangens 2, 2 * 45-ə 90 dərəcə. 90 dərəcədə qiymət alır 0. E, -2 * kotangens 120-nin əvəzinə ikinci rübdü, mənfi, e, mənfi - kotangens 60 yazmaq olar. 180-də adı dəyişməyəcək. 180 - 60 yazıram, sadəcə işarəsi dəyişir. 2 kotangens 60. Kotangens 60 da alır 3/√3 olur 3də 2 kök altda 3. Cavabımız olur 10-cu sualda A variantı. Sonra növbəti suala keçə bilərik. 11. 11-də verilibdi. İntegral 0-dan 1-ə 3x üstdə 4 + 3x kvadrat üstdə 1 bölünsün x kvadrat üstəgəl 1 dx inteqralını hesablayın. Burda biz 3-ü ortaq vuruq çıxartsaq, birinci yaza bilərik ə, 3x lap 3x kvadratının ortaq vuruq çıxardaram, x kvadrat üstəgəl 1 qalacaq bölünsün x kvadrat üstəgəl 1 Sonra üstüne gel. 1 bölünsün. X kvadrat üstüne gel. Bir de ayrıca yazıram. Dx. Bərabərdir. X kvadrat üstüne gel. Birler ixtisal gedir. İnteqral 0'dan 1'e. 3x kvadrat üstüne gel. 1 bölünsün. X kvadrat üstüne gel. 1. Dx alırıq. 3x kvadratının iptidai funksiyası ile x kubudur. x kubu üstüne gel. 1 bölünsün. X kvadrat üstüne gel. 1'in de iptidai funksiyası arktan x. x'dir. sərhədləri yerinə qoya bilərik. 1 verəndə olur 1 + arctangens 1 0-da veriləndə hər ikisi 0 olur. E, bunu hesablasaq kifayətdir. 1 + pi/4 olur. Ortak məxrəcə gətirsək pi + 4/4. Cavab olacaq 11-ci sualda B variantı. 12-yə baxaq. 12-də verilib ki, y = f(x) funksiyası -5-5 parçasında həyin olunmuş tək funksiyadır. Məyə verilibdir -5-dən 2-yə f(x) dx = -9-a. Sonra -4-dən 2-yə f(x) dx verilibdir -5. Biz tapmalıyıq integral integral 4-dən 5-ə f(x) dx Bunu belə yaza bilərik. İntegral 4-dən 5-ə f(x) dx -i. f(x) dx bərabərdir bərabərdir mənfi integral mən ö, demək mənfi 5-dən mənfi 4-ə mənfi 5-dən mənfi 4-ə f(x) dx. Təq funksiya olduğu üçün 4-dən 5-ə f(x) dx, inteqral 4-dən 5-ə f(x) inteqral -5-dən -4-ə f(x) dx-ə bərabər olur. Sonra = İndi sonrasında necə eləyə bilərik? Bu inteqral -5-dən bu mənfi 2 idi eləmi, yoxsa həm yox, müsbət 2 idi? Onda inteqral -5-dən 2-yə f(x)dx bərabər olacaq. İntegral -5-dən -4-ə f(x)dx + inteqral -4-dən 2-yə f(x)dx. Belə yazmaq olar. -5-dən 2-yə f(x)dx-in əvəzinə nə veribdi? -0.9 = bu olduğu kimi qalır -5-dən -4-ə f(x)dx üstəgə bunu da əvəzənə -4-dən 2-yə verililibdi. -5 yazırıq. Və burdan bizə lazımdır həmin inteqral -5-dən -5-dən demək -4-ə f(x)dx-i tapmaq fx dx bərabər olacaq mənfi -9 + 5, yəni -4-ə. Əvvəldən də nə qeyd etdik? Dedik ki, tək funksiya olduğu üçün integral 4-dən 5-ə fx dx bərabər olur integral -5-dən -4-ə fx dx amma qarşısında mənfi işarəsi əlbəttə ki, olmaq şərti ilə. İndi həmin bu aldığımız qiyməti də yerinə qoyanda alırıq mənfi - (-4) = olacaq cavabda müsbət 4-ə. Variant olur D variantı 12-də. Sonra növbəti suala keçək. Növbəti sual demək 13-dür. 13-də deyilir ki y = x³ y = x² və x = 2 xəttləri ilə hüdudlanmış fiqurun sahəsini tapın. Gəlin qrafikə baxaq. Düzbucaqlı bir koordinat sistemi çəkirəm. Birinci növbədə y=x³ funksiyasının qrafikini çəkək. Bu oldu y=x³ funksiyasının qrafiki. Bir də burada çəkməliyik biz y=x² funksiyasının qrafiki. İndi e x kubu ilə x kvadratının x kubu ilə x kvadratı x kvadrat daha biraz x oxuna doğru yaxın olmalıdı. Onda gəlin bunu biraz ensiz çəkək. x kub x kubunun qrafiki y oxuna daha yaxın olmalıdı x kvadratına baxanda. Mhm. Bu oldu x kubu. y = x kubu. y bu da x. Bir də y = x kvadrat. Bu da olur y = x kvadrat. Sonra bir də burada bizə lazım olacaq x = 2. x = 2 xəttini də çəkirik. Bu da oldu x = 2 xətti. Aha. Onda qeyd edək 2. İndi bu qrafiklərlə müdudlanmış fiquru burada təsvir eləyəcəm. Baxın, mavi rənglə fərqləndirdiyim hissədir. Hansı ki biz o hissənin sahəsini tapmalıyıq. Burdan da biz həmin sahəsinin tapmaq üçün görürük ki bu qrafiklərin kəşmə nöqtələrindən biri hansı nöqtədə 0-dır ə x-in digər qiyməti 2-yə bərabərdir. Yəni hesablamalıyıq inteqral 0-dan 2-yə o y = x kvadratıdır. Üstətkə funksiyamız x kvadratı çıxılsın, aşağıda duranda x kubu dx = s = Burdan ipdai funksiyanı tapırıq, x kubu bölünsün 3 çıxılsın, x üstdü 4 bölünsün 4. 0-dan 2-yə 0 verəndə onsuz da 0 olar, sadəcə 2-ni veririk. 3də 8 çıxılsın 4/16. E, Demə 3/8 e, - 4/16 üstəki x kubundan çıxmalı idiq biz. X kubu da üstə duran. Ha bu x kubudur, biraz kiçəldiş edim. X kubu. X kubu çıxılsın x kvadrat. Yəni olur x üstü 4 bölünsün 4 çıxılsın x üstü 3 bölünsün 3. Sərhədlər də 0-dan 2-yə, yəni olacaq 4/16 - 3/8 bərabər olur 4 - 3/8 3/12 - 8 3/4. Cavabımız olur 13-də A variantı. Sonra 14-ə baxaq. 14-də verilib ki f(x) funksiyası 2x³ / x² / 4 olarsa, integral -2-dən 2-yə f'(x) dx-i tapın. 2 tərəf 2, 2 dərəcədən tərt, demək heç ehtiyac yoxdur. Bir dəfə tör törəmə alsaq kifayət edir. Çünki bu f'(integral f'(x) dx bizə bilirsiz nəyə verir? f'x/c-ni. Çünki birinci tərtib törəmədən yenidən törəmə alanda ikinci tərtib, ikinci dərəcəli törəmə, ikinci tərtib törəmə. Artıq burada biz alırıq f''(x)-i. Demək bunun iltidai funksiyası f'(x)-ə bərabərdir. Yəni mən burada bir, də, bir, birinci, bir dəfə törəmə tapsam kifayət edir. Birinci tərtib törəmə bərabər olacaq keks kubunun törəməsi 3 vurulsun 2 6x kvadrat sonra x kvadratının törəməsi 2x 4-ün də törəməsi 0 verir. Yerində qoya bilərəm burada. Olacaq 6x kvadrat üstəgəl 2x. Amma burada da müəyyən inteqral olduğu üçün c-ni yazmağa da ehtiyac yoxdur, çünki c-lər bir-birindən çıxılır onsuz da. Yəni 0 verir. -2-dən 2-yə yazaram. -2-dən 2-yə bərabərdir Burda olacaq 6 vursun 2-nin kvadratı 4 2 vursun 2 çıxılsın 6 vursun 4 çıxılsın -4 olur üstəgəl 4 üstəgəl 2 vursun 2 Bunlar islah olur. Cavab 8 verir. Variant olur 14-cü sualda A variantı. 15-ci suala keçək. 15-də verilib ki y bərabərdir 9 - x kvadrat və y = modul x + 3 xəttləri ilə hüdudlanmış fiqurun sahəsini tapın. Biz burada qrafiklə baxmalıyıq, 1-ci növbədə qrafiklə baxmalıyıq. Amma bizə əlbəttə kəşmə nöqtələri lazım olacaq. Elə bəri başdan kəşmə nöqtələri də təyin etmək olar. 9 - x kvadratını bərabərləşdirirəm. x 0-dan kiçik olduğu halda -x^3-ə və x^2-x-6=0 x1 x2 bərabər olacaq 2 ilə 3 toplayanda müsbət 1 verir -2 ilə 3. Demək, x 0-dan kiçik olduğu üçün də burdan seçirik -2-ni. Digəri bizə lazım deyil. Sonra keçdik x 0-dan böyük olduğu halda 9x2 = x + 3-a x2 = x - 6 = 0-a x1 = x2 = 2 və -3. Burada da x 0-dan böyük olduğu üçün bizə lazım olacaq müsbət 2, yəni -3 lazım deyil. Keçə bilərik qrafikə. Kəşmə nöqtələrini də təyin etmişik. Əslində qrafiklə də baxa bilərik. Qrafikə baxmadan eləmək olar. <laughs> qrafika baxmadan bir-birindən çıxmaqla ə, yəni mənfi qiymətən 2-yə bir-birindən çıxarıq. Ə, yəni aldığımız funksiyanın demə yəni, inteqralını hesablayırıq. Mənfi qiymət alsaq da yenə müsbət götürərik. Amma qrafiklə baxmaq daha yaxşıdır. Mən həmişə qrafiklə baxıram burda. Demək, qrafikə quraq. Bir düzbucaqlı koordinat sistemi çəkirik. 1-ci növbədə bizə lazım olacaq burada x - x kvadrat üstəgəl 9-un qrafiki. Təpə nöqtəsi 0,9 nöqtəsində yerləşir. Tutaq ki, bu 9-dur, y oxu ərində qrafik ollar aşağıya baxır, çünki x kvadratının əmsalı 0-dan kiçikdir. Aha. Bu oldu həmin parabola. Bəs modulda xüsüsə gəl 3 həmin funksiyanın təpə nöqtəsi yerləşir 0 3 nöqtəsində. Aha, bu da oldu 0 3 nöqtəsi. Həmin nöqtədə yerləşir V şəkilli funksiyadır. Aha, çəkdik keçmə nöqtələrini qeyd edirik. Absislərini tapmışıq. Biri mənfi, biri digər digərində 2-dir. -2, digərində qeyd edə 2. Bunlar arasında qalan rəngləmiş hissənin sahəsini tapmalıyıq. Əslində belə də tapa bilərik. Yəni yazmaq olar integral -2-dən 2-yə 9-çıxılsın 9 - x kvadrat - 9 - x kvadrat - moduldə x - 3. Aha, bir-birindən çıxdıq. dx bərabərdir. 2 hissəyə armalı olacaq. Mənfi 2-dən e, lap 0-dan 2-yə yazıram. Çünki bunlar simmetrik olduğu üçün birini tap 2-yə vura bilərik. Onda yazma olar 2 vursun 0-dan 2-yə 9 - x kvadrat Həmin aralıqda da x müsbət olduğu üçün moduldan olduğu kimi çıxacaq. Yəni çıxılsın x - 3 dx bərabərdir. Burda olacaq bərabərdir vurulsun, 2 vursun 0-dan 2-yə. Bir az sadələşdirək. Kvadrat -x kvadrat - x + 6 dx bərabər olur ibtidai funksiyasını tapıram. Mənfi -x kubu bölünsün 3 -x kvadrat bölünsün 2 üstəcə 6x. Sərhədləri yerinə qoyuram, 0-dan 2-yə 0, -ya. 0 yazma ehtiyacı yoxdur, sadəcə 2 qoyub hesablayacağıq. -3/8 - 2 üstəcə 12 bərabərdir 2 vurulsun -3/8 üstəcə 10 verir 3/10 yazaram, 3/30. 3/30 yazaram. 30-dan 8 çıxaran bizə verir 22. 2 vurulsun 22 bölünsün 3. Yəni 44 bölünsün 3. 44-ün içərisində də yerləşir. Tam 14 14 tam yerləşir. 3də 2. 42 verir. 14 tam 3də 2. Cavabımız olar E variantı. Aha. Sonra keçək növbəti suala, 16-ya. 16-da yenə funksiyaların qrafikləri ilə hüdudlanmış fiqurun sahəsini tapmalıyıq. Burada qrafiklərdən biri verilib x kvadrat üstə 4, digərində verilib y bərabər 3x üstə 2. Kəşmə nöqtələrini təyin edək. Kəşmə nöqtələrini təyin etmək üçün bərabərləşdirəcəyik x kvadrat üstə 4 bərabər 3x/2. x kvadrat - 3x/2 = 0 x1 = x2 = 1 2. Aha. 1-i 1-dir, 1-də 2-yə bərabərdir. Onda biz hesablamalıyıq inteqral 1-dən 2-yə e, xətti funksiya üstə olacaq 3x + 2 - x2 - 4 e, dx. Aha. Bərabərdir. E, i̇btidai funksiyasını tapaq Mənfi -x3 / 3 + 3x2/2-2x Şərhətləri qeyd edək 1-dən 2-yə yerinə qiymətləri qoyuruq -3də 8 üstəgəl 2 verir 2 də 3-ə vuranda 6-4 indi 1 qoyuram çıx işarə dəyişir 1/3 - 2də 3, 3. üstəgəl 2 bərabərdir verir. Burda -3də 7. -3də 7. Sonra -3də 7 qalsın. Sonra çıxaq 2də 3 6 altdan 4 çıxıram 2. 2 üstə də deməli 2 gələndə 4 verir. Üstə gəl 4. Aha, onlar da yazdıq. Sonra burda çənar xətt çəkmə mənim silahım olmur üstəgəl 4 yazıram. Bərabərdir. Ortak məxrəcə gətirirəm. 6-da 2-yə vururam Mənfı -14, çıxılsın 3-ə vururam 9, üstəgəl 24. Bərabərdir 6-da 1. 24-dən 23 çıxırıq. Cavab olar 6-da 1, A variantı. Sonra 17-yə baxaq. 17-də y=x^2/2 parabolası və x=3 düz xətti koordinat oxları ilə hüdudlanmış fiqur y=ax düz xətti ilə sahələri bərabər olan 2 hissəyə bölünür. Buna görə a parametrini tapın. Gəlin şəkil üzərində baxaq. Demək bizə deyir ki x^2/2 parabolası var və də x=3 düz xətti. Həmin düz xəttləri və qrafiki quraq, həmin parabolanın Təpə nöqtəsi 0,2-də yerləşir. Tutaq ki, bu qeyd edirik 0,2-dir. 0,2 nöqtəsidir. Bu y oxudur. Bu da x oxudur. Parabola belədir, qolları yuxarıya baxır. Mhm. Qolları yuxarıya baxır. Sonra x = 3 düz xəttidir. x = 3 düz xətti çəkməliyəm. Bu olsun x = 3 düz xəttidir burda qeyd edək 3 0-dır. Bir də y=ax düz xətti ilə bu rənglənmiş hissəki var, 2 hissəyə bölünəcək. Hansı ki, həmin hissələrin sahələri bir-birinə bərabərdir. Həmin düz xətti də çəkirəm, y=ax düz xəttini. Həmin düz xətt koordinat başlanıcından keçir. Aha, düz xətti çəkdik. Bu da oldu y=ax. y=ax, y=x kvadrat üstəgə 2. İndi bizə lazımdır bu S1-nə S2-ni. Bu S1-nə e, S2-nin bərabərliyindən istifadə etmək. Demək, birinci növbədə biz burada e, tapa bilərik həmin S1-nə S2-nin cəmini. S1-nə S2-nin cəmini tapa bilərik. O da əlbəttə ki, inteqralın köməyi ilə S1 + S2 bütün rənglənmiş hissə inteqral 0-dan 3-ə funksiyamız hansı funksiyadır? Həmin funksiyanı qeyd edək. Demə x = 0, x = 3, bir də y = x2 + 2 funksiyalarının qrafikləri arasında qalan hissə. Onu da yazırıq x2 + 2 x2 + 2 dx. Burdan bərabər olacaq x3 / 3^2x sərhədləri qeyd edirəm 0-dan 3-ə bərabər olur 9^6 yəni 11. Demək S1-in S2-nin cəmi 15. -dir. S1 də S2-yə bərabərdir. 15/2-yə, yəni 7.5-ə İndi biz burada burdakı üçbucaq var. S2 üçbucağın sahəsini verir. Düzbucaqlı üçbucağı ona adlandıra bilərik. A B C. A ABC. AB məsafəsi 3-dür, katetlərdən biri. Digərdə BC məsafəsi. BC məsafəsini bilmirik. Yazmaq olar ki, 1/2 * AB S2 bərabərdir. Vurulsun BC bərabərdir 7.5. Və burdan 2də 1 3 vurulsun BC vur, bərabərdir 7.5. 3 ilə 7.5 ixtisar gedir 2.5. BC məsafəsi olur 5. Demək BC-ni tapdıq ki 5-ə bərabərdir. Yəni belə çıxır ki, bu y = ax düz xətti ki var. BC əgər 5-ə bərabərdirsə, onun ə, demək ə, ordinatı da 5-ə bərabərdir. Absisi 3-ə bərabərdir C nöqtəsinin ordinatda 5-ə bərabərdir. Həmin bu 3 5 nöqtəsindən, yəni C nöqtəsindən keçən düz xətti bu y=ax. Onda biz x-ə 3 verəndə y-də 5 almalıyıq. Yazırıq ki 5 = a * 3-ə. Burdan da a bərabər olacaq 5/3-ə. Yəni 1 tam 3/2-yə variant olacaq C variantı. Sonra keçək 18-ə. 18-ə verilib ki 18-dən. İntegral 3-dən 11-ə f(x)dx = 24 olarsa, integral 1-dən 5-ə f(2x+1)dx-i tapın. Biz burada yaza bilərik, integral 1-dən 5-ə f(2x+1)d 2x+1 ta ki yazsam ki, dəyişənlər eyni olsun. 2x/1-in törəməsi, yəni d(2x/1) bizə nə verir? Verir 2x/1-in törəməsi vurulsun dx. Bunun deməkdir. Yəni 2 e, dx verir. Aha, amma burada elə müəllim dx olsun. Demək 2/1 yazmalıyəm qarşıda ki, o çıxan 2 ilə 2/1 bir-birlə ixtisar getsin. Yəni mən aldım ki = 1/2. Burada 2x/1-ə bir t desək, aha, t desək olur 1-dən 5-ə f t f t d t ancaq əgər 2x-də sərhədlər də dəyişməlidir. 2x+1-ə bir t demişiksə x bərabər burdan t-ni tapmaq üçün x-ləri yerinə qoymalıyıq. 1-ci növbədə x 1-ə bərabər olsa, t1 bərabər olacaq 2 vurulsun 1 üstə 1, yəni 3. Sonra Əgər x = 5dirsə, t2 olacaq 2 * 5^1, yəni 101. Onda sərhədləri də düzəlsək, yazmalıyıq burdadı ki 3-dən 11-ə 3-dən 11-ə. 3-dən 11-ə ftdt. Mhm. Bəs bu t-nin əvəzinə, yəni t ixtiyari bir hərf idi. Fərqi yoxdur, x də verə bilərdi. Belə çıxır ki, 3-dən 11-ə f(x)dx 24-ə bərabərdirsə, onda 3-dən 11-ə f(t)dt də elə nəyə bərabər olacaq? Əlbəttə ki, 24-ə. Amma 1/2-ni də yerinə qoyanda 1/2 * 24 nəzərə alanda 12 alırıq cavabı da. Variant olur 18-ci sualda B variantı. Sonra 19-cu suala baxaq. 19-a verilir ki, f(x) funksiyası bütün ədəd oxunda təyin olunmuş tək funksiyadır. f(3) = 6 olarsa, verilmiş inteqralı hesablayın. İntegrala nəzər yetirək. 0-dan 3-ə f(x) f'(x) dx = yaza bilərik 0-dan 3-ə f(x) df(x). Yəni bu f'(x) dx-in əvəzinə df(x) yazmaq olar. Bərabərdir. Artıq e, görürük ki, inteqrallama dəyişəni f(x)dirsə, e, f(x)-in, yəni f(x) dx-dən biz yaza bilərik f(x)^2 / f(x)^2 2 0-dan 3-ə bərabər olacaq. Yerinə qoyuram f(x)^2 3 -f kvadrat 3 -f kvadrat 0 bölünsün 2 sərləri yerinə qoydum. Burada qeyd edib ki, funksiya tək funksiyadır. f(x) funksiyası tək funksiya. Demək, 0-da 0 alır. Demək bu 0-dır. f(3)-ün də qiymətini nə vermişdi? 6 vermişdi. f(3) də əvəzinə 6 yazaq. 6-nın kvadratı bölünsün 2, 36/2 alırıq cavabda. 18 variant olur C variantı. 20-yə baxaq. 20-də verilir ki y bərabərdir x - 4-ün kubu. x bərabər a və y bərabər 0. Düz xətləri ilə hududlanmış fiqurun sahəsi S bərabərdir 4. Olarsa a da 4-dən böyükdür. a-nı tapın. Gəlin biz ə, bu qrafikə baxaq. Grafikdə necə yaza bilərik? Biz bucağa koordinat sistemi çəkirik. X kubu funksiyasının qrafikini x oxu boyunca 4 vahid sağa sürüşdürməklə də biz x - 4-ün kubu funksiyasının qrafikini qura bilərik. Deməli, burada olmalıdır 1 2 3 4. Əvvəl 0 0-dan keçirdi. İndi x oxunu kəsir 4 0-da. qrafik belə olmalıdı hardasa. Həz düzəldim. Aha, hardasa belədir qrafik. Bunu qoyum toq. Sonra baxaq nə deyirdi. X = a. A da 4-dən böyükdürsə 4-dən sağda yerləşir. Tutaq ki, bir dənə a düz xətti çəkirik. doldu A onu sədəyi Aha A-dan keçir. Həmin bu rənglənmiş hissəki var, bu rənglənmiş hissənin sahəsi verir 4. Bizə də lazımdır indi A-nı tapmaq. İntegraldan istifadə edək. Yaza bilərik S = integral 4-dən a y x - 4-ün kubu dx = 4-ə Burdan x - 4 üstü 4/4 sərhədləri qoyuram a 4 = 4-ə a-nı qoysam a - 4 üstü 4 bölünsün 4, 4. 4, 4, 4. 4. -sın